Qara zirə kimi tanıdığımız çörəotu toxumu. Çörəotu toxumu Black Seed Oil olaraq daha çox rastımıza gələn qara zirə və ya çörəotu toxumu Nigella sativa adlanır latınca. Bu bitki daha çox bizə ərəb ölkələrindən və ərəb ölkələrinin istehsal etdiyi bitkisel yağlarından daha çox rast gəlmişik. Bu mövzumuz çörəotu toxumunun istifadəsi, təsiri, yan təsirləri haqqında olacaq. Çörəotu toxumu elə qara zirə adından göründüyü kimi bilirik də zirə adi zirə var. Məsələn Azərbaycanda bir dənə adi zirə var. Əslində qalanda ona heç bir vaxt zirə demirlər. Son zamanlar və ya yabanı zirə deməyə, çörlü daha çox rəngi qara deyil, yəni qəhvəyə çalan rəngdir. Amma qara zirə, yəni çörəotu toxumu dediyimiz bu bitki isə qara rəngdə olub və çörəotu toxumunu bizim xalq təbabətində geniş istifadə olunub, vaxtilə toz halına salınıb, müəyyən məhsullara qarışdırılıb və yaxud da çörəotu toxumunun elə çörəyin özünə vurublar və yaxud da hər hansı bir ən çox Azərbaycanda şor hazırlayanda onu vurardılar ki, qurd salmasın. Yəni həmişə bundan həm də bir gözəl ətir verərdi şora. Bunu həmçinin Hindistanda da, məsələn, Hindistanda çörəklərə sarımsaq belə, digər ədviyyatlar belə vururlar, zəncəfil vururlar. O da elə mikroorqanizmlərin düşməsinin və yaxud da yayılmasının qarşısını almaqda kömək edir. Çörəotu toxumu adından görüldüyü kimi nigerisin maddəsindən, timoxinolin maddəsindən, nigerisid maddəsindən və bir çox maddələr var, adlarını qeyd etməyəcəm. Bu bitkilərin antibakteriyal, antiparazitar, antiviral təsirləri var və orqanizm tərəfindən çox yaxşı mənimsənilib, orqanizm tərəfindən mənimsənildikdən sonra daha rahat şəkildə uzaqlaşması olan bir bitkidir. Biyoyararlanma daha yüksəkdir. Çörəotu toxumunu ən çox istifadə edərlər kəskin respirator virus infeksiyalarında, kimdəsə zökəm varsa, burun gələrsə, edərsə və həmçinin mədə-bağırsaq xəstəliklərində, daha çox məsələn praktikamda mən asma xəstələrində qara zirədən, yəni çörəotu toxumundan çox böyük effekt almışam. Çörəotu toxumu biz o qədər digər yerlərdə, təbii satılan yerlərdə, bazarlarda falan öz əlimizdə çox rahat şəkildə görmüşük. Çörəotu toxumunu istifadə edəndə məsələn turşuluğu nisbətən artıra bilir. Bütün ədəbiyyatlarda və bitkilər istehsal edən firmalarda yazırlar ki, bu toxumu yeməkdən öncə istifadə olunsun. Belə bir təsir var, amma kimdəsə kəskin qastrit, eroziv qastrit və xora varsa, yeməkdən öncə istifadə edilməsi doğru sayılmır. Qara zirə toxumunun, yəni çörəotu toxumunun yağı çox rahat şəkildə alına bilən bir yağdır. Amma hər ölkənin özünə məxsus sanki yağı var. Elə deyil. Sadəcə olaraq olduğu yağ həll olduqdan sonra, sıxıldıqdan sonra alınan məhsul, alındıqdan sonra filtrəsi olunmuş məhsul və digər qatqılarla olan məhsul. Bu dadları buna görə dəyişir. Çünki çörəotu toxumunun özünün elə özünə məxsus dadı var. Bunu istifadə edəndə təbii ki, nisbətən yandırmalıdır. Amma çox kəskin şəkildə isə olmamalıdır. Çünki çörəotu toxumunun yağından biz daha çox payız, qış, yaz aylarında tez-tez xəstələnən uşaqlara, immun sistemi zəif olan insanlara geniş şəkildə veririk. Qara zirə yağının mən olmazsa olmaz deyə bir şeylərindən çox yaxşı effekt almışam. Revmatoid artritlərdə və digər oynaq xəstəliklərində həm daxili içmə şəklində, həmçinin də yağ şəklində oynaqların üzərinə təpitmə şəklində qoymaq və qeyd etdiyim kimi yuxarı tənəffüs yolları və aşağı tənəffüs yollarının xəstəliklərində geniş effekt ala bilmişəm. Həmçinin hemoritlərdə və allergik rinitlər zamanı buruna efkaiplə bərabər istifadə oluna bilir. Çörəotu toxumun yağı hər şeyə kömək edər, heç bir ziyanı yoxdur sözünə razı deyiləm. Onun da öz ziyanları var. Qara zirə yağının ziyanlarından biri kontakt dermatitdir və həmçinin onu istifadə edənlərdə əgər kimdəsə allergik həssaslıq yüksəkdirsə, onların dərilərində zəif də olsa səpkilər yarada bilir. Bu çörəotu toxumunun yan təsirləri qrupuna aiddir. Çörəotu toxumunun da mən deyim, deməli yüksək təzyiqi olanlarda təzyiqi bir qədər qaldıra bilir. Yəni bu sınanmış, yoxlanmış şeydir. Çörəotu toxumu yağ şəklində istifadə olunarsa qatqılarla bərabər bəli. Amma çörəotu toxumunun tərkibində olacaq timoxinolin maddəsinə görə isə təzyiqi əksinə azaldır və hətta mən tövsiyə edirəm ki, təzyiqi kəskin azaldacaq preparatlarla yanaşı istifadə etməsinlər. Sonra çox yerlərdə qeyd olunur, hamilələr də istifadə edilir, qəti qadağanında, hamiləlik dövründə qara zirə yağını istifadə etmək tövsiyə olunmur. Bəlkə də kimlərsə istifadə edirlər ki, mən istifadə eləmişəm, heç bir ziyan görməmişəm. Bu, yəni 1-2 adam üzərində aparılan tədqiqat deyil. Bunu hələ indi yox, 93-cü ildə belə yəni kəşf ediblər. Bunun haqqında geniş informasiyalar var. Və həmçinin də
kimdəsə, məsələn, bir qadın menstruasiyon dönəmi və yaxud da uşaqlıq mioması varsa və qanamaya meyillidirsə, sonra mədə-bağırsaq traktında qanamaya meyilli bir hissə varsa və digər üzvlərdə mən daha əksər olan bölgələri qeyd elədim. Onların qarazirə yağı istifadə etməsi məsləhət görmür. Çünki PT-INR aralığına təsir göstərə bilir. Lorla desə, laxtalanma faktorlarına təsir göstərə bilir və bu yaxşı xüsusiyyəti ondan ibarətdir ki, durlaşdıra bilir. O həmin zamanlarda qanaxması olan insanlara istifadə edilməsi tövsiyə olunmur. Xarici istifadəsi zamanında qeyd elədiyim kimi, əgər hər hansı bir bitki tozlarına qarşı allergiyası olan insanlarda qarazirə yağından üz hissəsində çəkmək tövsiyə olunmur. Onu bəzən çəkirlər filtrə olunmuşla bəzi məhsulların qarışıq şəkli. Qarazirə yağının yaxşı xüsusiyyətlərindən biri ondan ibarətdir ki, onu məcunlara qatıb rahat istifadə edə bilirik məcun şəklində. Həm balda yaxşı həll ola bilir, balla birlikdə daha yaxşı mənimsənilə bilir. Həm digər arı məhsulları ilə bərabər həll ola bilir. Məsələn, vəramum qarazirə yağı ilə birlikdə təsəvvür edin ki, 2 antibiotik bir yerdədir. Bu tipli təsir göstərir və onların ikisinin bir yerdə olması pasientlərin istifadəsinə də daha rahat şərait yarada bilir. Qarazirə yağını istifadə edən zaman kəskin dövrü xəstəliklərdə olur. Məsələn, kəskin böyrək çatışmazlığı varsa, kəskin qaraciyər çatışmazlığı olan dövrlərdə yol verilən doza həddini 1/4-ə qədər endirmək tövsiyə olunur. Qarazirə yağını 1 yaşından yuxarı hər kəs istifadə edə bilər. Qeyd elədiyim şərtlər daxilində 1/4 çay qaşığından tutmuş və yaxud da damcılar şəklində tutmuş 1 xörək qaşığına qədər istifadə etmək olar. Əgər kimdəsə Helicobacter pylori mədəsində və yaxud da mədə polipləri, bağırsaq polipləri varsa, onların yeməkdən öncə istifadə etməsini tövsiyə edirik. Həmçinin burun seyrəklik qışalarında problem varsa, poliplər varsa, o zaman qarazirə yağından tək şəkildə deyil, qarazirə yağı, efkalit və vəramum bərabər hissədə götürülür. Vəramum isə cəmi 2%, 2 damcı şəklində götürülüb, qarışdırılır və hər iki buruna 2 damcı olmaq şərti ilə istifadə olunur. Bəzən maraqlı bir şey danışım. Bir dəfə Macarıstandaydıq, bir ailədə problem oldu. Kişidə qəbizlik vardı, qarazirə yağı. Mən də hansısa bir ölkəyə gedəndə qarazirə yağı götürürəm və yaxud da kimsə xarici bir ölkəyə gedərsə, ona belə deyim də, hədiyyə kimi çörək otu toxumundan istifadə edirik, verirəm. Və sonra uşağın qulağı ağrıyırdı, uşağın qulağına qarazirə yağı damızdırılıb, burnu tutulan vardı. Yəni, sonra yekunda gəldilər ki, bu ölümdən başqa hər şeyin çarəsidir ki, həqiqətən bu praktikada olmuş bir şeydir. Doğru. Amma mən buradan əsas verdiyim mesaj ondan ibarətdir ki, yaxşı ki, əlimizdə belə bir məhsul var, çörək otu toxumu. Sadəcə olaraq məsləhətsiz, qonşu bu qədər işdir, mənə də bu qədər effekt verər deyə anlayışdan kənar olunsun və doza həddi aşmasın və qeyd elədiyim yan təsiri və kimdəsə o problemlər varsa, bunu istifadəsinə məhdudlaşma qoyulsun. Çünki bəzən elə bilirlər ki, biri istifadə elədi, həzmi yaxşılaşdı, bağırsaqlar yumşaldı, babasilə çox yaxşı təsir göstərə bilir. Amma bütün babasilərdə eyni deyil. Əgər qanaxması varsa, qarazirədən effekt ala bilməzlər.